Salam, hər vaxtınız xeyir olsun, əziz və hörmətli izləyicilər, hər birinizi xoş gördük. Dəyərli izləyicilər, bugünkü birinci videomuzu çəkirik, çəkişimiz Bərdə rayonunun Ləh kəndindədir. Torpaqlarımızın azadlığı uğrunda canından keçən şəhid Asif Abışov Ələvsət oğlunun bugün il dönümüdür. Bu aliyə böyük ailəmizin xeyirxah insanı Hacı Rasim qardaşımız dəfələrlə bizim bura gəlməyimizi bizdən xahiş edibdir və bugün də şəhidimizin il dönümüdür və özümüzə borc bilib gəlib burada iştirak edirik. Həm də Hacı Rasim qardaşımızın adından şəhidimizə əkil qəbrinin üstünə əkil bağlatmışıq. Allah bütün şəhidlərimizə rəhmət etsin, qəbirləri nurla dolsun inşallah. Allah hər birinə rəhmət etsin. Qeyd edim ki, dəyərli izləyicilər, gördüyünüz bu lövhə Bərdə şəhidlərimizdən ibarətdir. Hacı Rasim qardaşımızın maddi vəsaiti ilə hazırlanıbdır. Şəhidimin evdə körpə balası var. Bütün
dolmuş vətənimin yarsız qalmış gəliyini var. Gecə yarı yuxusunda ata deyən körpəsi var. Asta deyin, asta gülün. Yavaş çalın siqnalları bir ananın, bir atanın. Bala deyən naləsi var. Borcunuz ödənməz əziz şəhidlər. Bu gün şəhadətə yüksəlmişəm mən. Tək ki bölünməsin, qor ana vətən. Ruhum sizinlədir, köçübdür bədən. Qoymadın düşməni gelsin yurduma. Fəxr elə oğlumla, ağlama ana. Şəhidlik ən uzaq zirvədir inan. Bunu təsdiq edir müqəddəs Quran. Mənim o əl çatmaz zirvədə duran. Cənnəti bəxş edib Rəbbim quluna. Fəxr elə oğlumla, ağlama ana. Vətəni canımdan üstün bilmişəm. Xalqım tərəfindən mən sevilmişəm. Türkəm, bir ölmüşəm, min dirilmişəm. O bir məktəb gəlməsində. Gəlin, gəl. Sülh yoluyla ala bilmədiyimiz torpaqları. Qan oğulları, canları, qanları bahasına geri aldı. Şəhidlər ölmür. Hər bir şəhidimiz, biz Azərbaycan xalqı nə qədər ki varız, Azərbaycan vətəndaşlarının qəlbində hər bir şəhidimiz ömür boyu yaşayacaq. Şəhidlər ölməz, vətən bölünməz, Qarabağ Azərbaycandır. Şəhidlər qoymadı, ensin bu bayraq. Hər dalğası bir şəhidin ruhudur. Vətən iman yerim, vətən inancım. Bu vətən savaşı, xalqın ruhudur. Bayraq kölgəsində şəhid məzarı, bundan müqəddəs yer tanımıram mən. Vurulsam, Çəkilişdir, ağlama, deməlisən, Şeyinizi deyin, ağlamaq olmaz. Başda mı? Çəkiliş gedir, ağlama. Ağlama. Ürəyin tutdur, tut deyə axıracaq. Şəhidlər qoymadı, ensin bu bayraq. Hər dalğası bir şəhidin ruhudur. Vətən iman yerim, vətən inancım. Bu vətən savaşı, xalqın ruhudur. Bayraq kölgəsində şəhid məzarı, bundan müqəddəs yer tanımıram mən. Vurulsam, yıxılsam, yaram qan versə, durub savaşaram, tanı buyam mən. Qan sızan yarandan öpürəm şəhid, öpürəm boş qalan çəkmələrindən, öpürəm savaşda tabloya dönüb, o məhrar duruşlu əsərlərindən. Önündə diz söküb baş əyirik biz, can verib can verdim daşa torpağa. İndi ürəklərdir sənin vətənin, döndün könüllərdə enməz bayrağa. Ay ana, saçımı dərddən ağartma, gəlib gedənlərdən oğlunu sorma. Qara bəxtim deyib yanma, alışma, adın tarixlərə yazdı şəhidlər, haqqın dərgahına qalxdı şəhidlər. Kim deyir şəhidlər ölür yalandır, şəhidlər torpağa yeni can verir, illərdir yaralı idi Qarabağ, şəhidlər qazilər ona can verir, tarix unutmayır qəhrəmanları, bugün Qarabağda dastan yazıldı, vətən torpağına göz dikənlərin, alnına əbədi damğa basıldı.
Məni də aparın şəhid evinə. Ataya, anaya sözüm var mənim. Ağlayan körpənin ata dərdinə. Hər gün yaşaqdan gözüm var mənim. O evin oğluna borçluyam artıq. Qurtardı canı ilə güllədən məni. Getməsəm ürəkdə olmaz tərazlıq. Son sözü boldu, bağışla məni. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Yerləri cənnət olsun. Çox sağ olun. Çox sağ olun. Çox sağ olun. Bərdə rayonunun Ləkkəlinin şəhidi Abuşov Asimin anası Hətəmova İsmət. Azərbaycan 90-cı ildə Azərbaycan xalqımızın üzərinə bir qara bulud gəldi. Bu qara bulud bizim çox cəsur oğullarımızı qalibiyyəti qarşısında 30 il hər bir şeyə dözdük, hər bir şeyə nail olmaq istədik. Bizim Azərbaycan oğulları Şahin Qartal kimi 2020-ci ilin sentyabrın 27-sində bədnam qonşularımız bizim üzərimizə gələndə bizim qəhrəman oğullarımız 3000 şəhidin anasıyam mən, 3000 oğlum qoymadı ki o bədnam qonşularımızın əyağı bizim torpağa dəyə. Azərbaycanımızın ərazi bütövlüyünü bərpa etdilər. Öz canları ilə, qanları ilə tarix yazdılar. Bizim bu cəsur oğullarımız qoymadı ki, yerdən qalxan yeni nəslin nümayəndəsinə bu miras qala. Öz qəhrəmanlıqları qarşısında torpağımızın ərazi bütövlüyünü bərpa elədilər. Mənim qəhrəman oğullarım, erməni kimdir ki bizim qabağımızda dayana? Erməni bir adicə millətcikdir. Onlar da kiməsə arxan alıb bu işi eləyirlər. Biz heç kəsin torpağına göz deyməmişik. Heç kəsin torpağında gedib dalaşmamışıq. Heç kəsin torpağında da bizim gözümüz yoxdur. Biz adicə öz Qarabağ torpağımızın ərazi bütövlüyünü bərpa etməkdən ötürü bizim qəhrəman oğullarımız canından keçdi. Mən deyirəm ki, mən Asiflər anasıyam, Yusiflər anasıyam. Mənim torpağımda gedib oğlum, namus qeyrət uğrunda, anasından, bacısından, yerdən qalxan körpələrdən ötürü canları ilə tarix yazdılar, canlarını qurban verdilər. Bəs bu erməni xalqçığı nə deyir? O erməni xalqçığının anasında öz mübahisəmdə çatdırıram ki, siz ana deyilsiniz, ana olsaydınız, siz öz evlatlarınızı geri çağırardınız. Deyərdiniz ki, ay oğul, başqasının torpağında gedib ölmək lazım deyil. Bizim qəhrəman analarımız fəxr edir ki, mənim oğlum, mənim namusumun, qeyrətimin uğrunda, torpağımın uğrunda mübarizə aparıb. Bəs onlar nə deyirlər? Bugünkü gündə mən, bütün Azərbaycan xalqımız sizin kimi oğullara, sizin kimi çəkiliş qarnağı aparan insanlara öz təşəkkürümü bildirirəm ki, siz bugün bizim kimi anaların hər vaxt, hər dəqiqə yanındasınız. Bu günləri mənim oğlum Asifin şəhid olduğunun bir ili tamam olur. Mən Azərbaycan oğullarıma, öz çəkiliş kanallarıma, bütün insanlara, şəhid analara dəyər verən insanlara öz təşəkkürümü bildirirəm ki, bugün onlar mənim yanımdadır. Bala yarası ilə bir yaradır ki, mən bunu demişəm, bu yaranı heç də sağalda bilməz. Amma az da olsa sizin burada bizim yanımızda olmağı bizə böyük dəstəkdirlər, dəstəksiniz. Bu dəstəyinizə görə sizə təşəkkür edirəm. Düzdür, baladan danışmaq çox çətindir. Bu dərd ağrılı dərddir, yaralı dərddir. 92-ci ildə də bizim Azərbaycanın mərd oğulları öz canlarını qurban verdilər. Bizim də bu gənclərimiz Xocalı hadisəsinə, Ağdam hadisəsinə, bütün işğal olunmuş hadisələrə baxıb televiziyada izləyəndə onların qanında, canında bir intiqam hissi oyandı. O intiqam hissinə də görə torpağımızı azad edib, həmin gün gəlib çatdığını gözləyirdilər. Dəmir yumruq göyə qalxıb, yumruq belə birləşəndə hamı birləşdi, hamı prezidentimin əhatəsində birləşdi. Bu barmağın heç biri açılmadı, hamısı bir yumruq kimi torpağımızı azad elədi. Mən onu demək istəyirəm ki, Azərbaycan xalqının bayrağı bayraqlar arasında dalğalansın. Tonqalı, yanan tonqalı sönməz olsun. Qalxan bayrağı enməz olsun. Zəfərlər arasında zəfəri çalınsın. İmzalar arasında imzaları atılsın. Sənə hər yerdə azadlıq olsun, Azərbaycanım mənim.
adımın uğurlu olsun. Şehitler ölmez, vətən bölünmez. Şehit o gün olar ki, ölər ki, şehit unudular. Ama şükürler olsun ki, bizim Azerbaycan xalqımız değerli bir xalqdır. Heç vaxt da öz şehidini unutmur. Tarixler ötdükcə bu şehitler qəlblərdə əbədi yaşayacak. Sizə öz təşəkkürümü bildirirəm, sizə öz minnətdarlığımı bildirirəm. Bütün çəkiliş kanallarına, bütün sizin heyətinizə, gələn qonaqlarımıza, bugünkü gündə bizim yanımızda olduğunuz, bizə dəstək olduğunuz. Bu dəstək özü ana üçün böyük bir səbirdir. Sizi görəndə biz də öz səbrimizə hakim oluruq ki, bugünkü gündə biz tək deyilik. Belə gözəl insanlar, belə dəyərli insanlar bizə dəyər verir yanımızdadır. Sağ olun. Bütün şəhidlərimizin yeri cənnət olsun, məkanı ali. Xalq bir kəlmədə danışmıyor mu? Həm də o bizi biləyə, bax ona bax. Salam, hər vaxtınız xeyir olsun, əziz və hörmətli izləyicilər, hər birinizi xoş gördük. Dəyərli izləyicilər, bugünkü birinci videomuzu çəkirik. Çəkilişimiz Bərdə rayonunun Ləh kəndindədir. Torpaqlarımızın azadlığı uğrunda canından keçən şəhid Asib Abışov Ələvsət oğlunun bugün il dönümüdür. Bu aliyə böyük ailəmizin xeyirxah insanı Hacı Rasim qardaşımız dəfələrlə bizim bura gəlməyimizi bizdən xahiş edirdi və bugün də şəhidimizin il dönümüdür və özümüzə borc bilib gəlib burada iştirak edirik. Həm də Hacı Rasim qardaşımızın adından şəhidimizə əkil qəbrinin üstünə əkil bağlatmışıq. Allah bütün şəhidlərimizə rəhmət etsin, qəbirləri nurla dolsun inşallah. ونفس وما سواها فألهمها فجورها وتقواها سود يشع يوز رنجل بايرامن لا مسود يشع ملل زن قربان oldu سينن حربة ميدان oldu حقوقundan keçen əsker هرə bir قهرمان oldu Sən olasan Gülüstan, sənə hər anzan qurban, sənə min bir məhəbbət, sinəmdə tutmuş məkan, namusunu hifz etməyə, bayrağını yüksətməyə, cümlə gənclər müştaqdır, şanlı vətən, şanlı vətən, Azərbaycan, Çox sağ olun, Allah şəhidlərimizə rəhmət eləsin. Bu günləri bizim... Buyurun.
Salam şehid atası, sən necə qurulmuşsan, dağ boyda oğlun gedib, yenə də iç durmuşsan. Mikrofonun başlayır, başlayır. Sakin, sakin. Titrək əllərindən alıb şəklini, ah çəkib ağlama şehid atası, dizlərin üstünə əyib belini, səllər tək sağlama şehid atası. Baxırsan geldiğin cığıra ize, kuzu otardığı çemene düze, gel o köllü de hey yüze yüze, dünyanı dağlama şehit olasın. Ne deyim, ne yazım, gelmem donur, şairin dünyası otlanır, yanır, senin gözümünden yağlarsınız. Qaraşal bağlama şehit olası, qaraşal bağlama şehit olası. Salam şehit yarı. Bilirəm darıxırsan, bir ümid gələr deyə pəncərəyə baxırsan. Bilirsən gəlməyəcək, yol yoxdur daha geri. Şəhid olub igidin, cənnətdir onun yeri. Sən ey şəhid övladı, boynunu bükmə qəti. Çünki heç bükülmədi atanın şux qaməti. Dik tut başını şəhid bacısı. Şehitler ölmeyiz, yaşayır yine. Bir kardeş itirdin, min kardeş taktın. Bütün gayretliler kardeştir sana. Dinle beni, düşün biraz. Minlerin son nefesiyem. Bugün torpağda yatan, hemin şehidin sesiyem. Unutmayın bizi bir an, geçse de çok uzun zaman. Düşmene direden aman, o ordunun mehsesiyem. Bugün torpağda yatan, hemin şehidin sesiyem. Məni bilenlerden soruş, məni bilenlerden soruş. Cesaretli o mert duruş. Kimisi tezan odulmuş, o her bir hatirəsiyem. Bugün torpağda yatan, hemin şehidin sesiyem. Mən yetim qalan uşağın, mən yetim qalan uşağın, mən odu sönmüş ocağın, mən namusu Qarabağın şah babamın nəvəsiyəm. Zirvədə duran, cənnəti bəxş edib Rəbbim quluna, fəxr elə mənimlə, ağlama ana, vətəni canımdan üstün bilmişəm, xalqım tərəfindən mən sevilmişəm. Türkəm, bir ölmüşəm, min dirilmişəm. Qəhrəman deyirlər sənin oğluna. Fəxr elə mənimlə, ağlama ana. Xalqıma fəxr elə mənimlə, ağlama ana. Əgər şəhid varsa, demək vətən var. Şəhidlər dünyada ən böyük haqdır. Ölümdən qorxmayın sizə oğullar. Ruhlar bu torpağı qoruyacaqdır. Nə yaxşı dünyada müqəddəs vətən. Nə yaxşı müqəddəs ant yerimiz var. Yox, yox. Vaxt yerdə qalmayıbdır. Axıdılan qanlarımız. Düşmənlərdən təmizlənib. Dədə-baba torpağımız. Canlarını fəda edən şəhidlərin ruhu şaddır. Xəbər olsun şəhid asıvə, Qarabağ artıq azaddır. Məhv elədi düşmənlər dastan yazışanlardı. Xocalıda öldürülən hər can üçün hesab sordu. Baxın, görün 30 ildə neçə oğul şəhid oldu. Cənnətdədir onlar bugün, şəhidlik hənicə addır. Deyin asıvə Abuşova, Qarabağ artıq azaddır. Qarabağ Türk torpağıdır. Yenə elə qalacaqdır. Qarabağa gözlü kəllər başlarında olacaqdır. Şanlı ordum yenilməzdir. Daim zəfər çalacaqdır. Qarabağ Azərbaycandır. Gerisi cəfəngiyatdır. Şəhidlərim, qazilərim, Qarabağ artıq azaddır. Şəhidlər ölməz, zəfər verilməz. Hər bir şagirdlərimizi bəhrələndirdi və bizlər duyğulandıq. Allah hamımıza razı olsun. Bütün məktəb kollektivinə minnətdarlığımızı bildiririk. Bugün bizim mərasimimizdə rayon icra hakimiyyətinin başçısı müavini Fəqət xanım şahidiniz qədər burada. Hörmətli mərasim iştirakçıları,
Əvvəlcədən elə şəhid Asifi Abuşovun. Sən yox, bir sənə. Məkanı cənnət olsun deyirik bütün rayon rəhbərliyi adından. Şəhid Asif digər şəhidlərimiz kimi elə bir qəhrəmanlıqla şəhid olubdu ki, bizim hər birimiz onlara borcluyuq. O qəhrəmanlıq medallarla qayıtdı hüzurumuza. Amma hər birimizi ürəkdən sevindirən o oldu ki, mənim yanımdadır. İkinci də gələn bütün Ləh kəndinin sakinlərinə, məktəb müəllimlərinə, məktəbdən gələn şagirdlərə, burada az da olsa əmək olan bütün insanlara öz təşəkkürümü bildirirəm ki, bu gün hamısı şəhid anasının yanındadır. Şəhidlərimizin yeri cənnət olsun, məkanı ali. Onlar öz torpaqları üzərində şəhid olublar, başqasının torpağı üzərində yox. Bizi də tək buraxmadığınıza görə yenə də öz təşəkkürümüzü bildirirəm. Əgər mümkündürsə, bir dəqiqəli sükutla şəhidlərimizi yad edək, onların ruhu qarşısında baş edək. Allah şəhidlərimizə rəhmət eləsin. Allah hamımızdan razı olsun. Amin. Allahumma salli ala Muhammed və ali Muhammed. Allahumma ighfir lil müminin vel müminat, vel muslimin vel muslimat, el ahya'i minhum vel amwat. Və siyəmə cəmi şəhidlərimizin məxsusən Asif Əlövsət oğlunu şəhid Asif Əlövsət oğlunu ruhuna bi haqqil Fatihati ma'assalam. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. مالك يوم الدين إياك نعبد وإياك نستعين اهدنا الصراط المستقيم صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين بسم الله الرحمن الرحيم قل هو الله أحد الله الصمد لم يلد ولم يولد ولم يكن له كفوا أحد الله شهيدimizin مكانı mübarek eylesin. Allah səbir versin inşallah. Mərasimimizin birinci hissəsi tamamlandı. İkinci hissəsi inşallah qapıda, mağarada inşallah davam edəcək. Buyurun getdik. Allah hamımızdan razı olsun. Gül qoyan şəxslərdən xahiş edirik ki, qadınlar ana bacılar çıxsınlar. Bizim əmrlər, dayılar, qardaşlar gəlib güllərini qoysunlar. Yasin. Qur'an həkim. Gel. Kadın açsın işte gel. Geç lan. Cevap vermiş abi. Tamam, böyle bir şey için geç. Götüren gel. Gel şahit atalım. Bura baxın bir dəqiqə.
Get kadına müracaat et. Hanım bacana müracaat et. Get çevindi. Telefon buradadır. Ha get dedi. Muhammed Muhammed Allahümme ağfir lil müminine vel müminat vel müslimine vel müslimat. Lesiyemel şehit Asif'in ruhu şad bi hakkın Fatiha'ti mu'assalavat. Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil alamin. Malikin yevmiddin iyyâke na'budu ve iyyâke nestaîn. Zinen emtelihim gayr mağdûb aleyhim ve zâllin. Bismillahirrahmanirrahim. Kul huvallahu ehad Allahu samed. Lem yelid ve lem yulad ve lem yekun lehu kufuven ehad. Allahümme salli ala Muhammedin ve ali Muhammed. Bizim bu ballarımız namus, gayret, vicdan yolunda getdiler. Hamısı şehit oldular. Vətənimiz yolunda. Bax, o üç rəhli bayrağın ucalıqda olması yolunda. Ona görə mən çox danışmıram. Sözü verəcəyi şehit atalarına. Ona görə hamıya mən öz minnətkarlığımı bildirdim. Amma axırda ikicə kəlmə gəncliyimdə sevdiyim bir o şiir demək istəyirəm. Buyur. Deyir, gözəldir arzular, gözəldir dostlar. Arzulu ürəkdə saadət olar. Bu gənclik ömrümdən yadigar qalar. Qara saçlarıma bir dəm də düşdü. Gənc ikən qəlbimə düşən bu dərdə. Əfsuz vəfasızdır indi ömür də. Mənim bu sözlərimi dinləyin siz də. Ömrümdən yadigar bir iz də düşdü. Çox sağ olun, dinlədiyiniz. Təşəkkürümüzü bildiririk. Alım olub nəzduna həyan duran, vətəni candan sevib, əlində Quran tutan, döyüşlərdə düşmənə dağ çəkib, qan qusturan, ruhun şad olsun şəhid, qorxub titrədi düşmən, şir kimi nərəzindən, biri də zat çıxmadı, abalat bəncəzindən, imamlar tez göründü, şəhidlər zirvəzindən, ruhun şad olsun şəhid, imamlar qardaşından, niyyətin baş əməlinsin, vətən sağ olsun deyib. Şehit oldun elin için, ruhun şad olsun şehit. Şuşa torbağının dağ yokuşunda, şehidin vüzalın izleri kaldı. Qələbə diləyi, vətən sevgisi, ürəkdə arzusu, sözler kaldı. Düşmənə bir dəfə aman vermədi, döyüşdə göstərdi igidliyini. Sığdırdı çox qıza əskər ömrünə, oca məqamı şehidliyini. Uğrunda qan döcüb candan geçdi. Azaddır hər qarış vətən torbağı. Qızasın alındı.